Salam dostlar, mənim adım Səməd Ağayevdir və siz Asbaxşı video blogunun 18-ci buraxılışını izləyirsiniz. Xatırladım ki, yeni videolarımızı myblogs.az saytından da izləyə bilərsiniz. Bugün mən sizə arxamdakı posterdən gördüyünüz kimi Ninja Tısbağlar filmi haqqında məlumat verəcəm. Son dəfə Ninja Tısbağlar 1992-ci ildə böyük ekrana çıxmışdılar. 2014-cü ildə isə prodüser Michael Bay və rejissör Jonathan Liebesman yenidən Tısbağları ekranlara çıxardı. O vaxt Ninja Tısbağlar filmini demək olar ki, hamı tənqid edirdi. Şəxsən mən özüm də filmi bəyənməmişdim. İkinci Ninja Tısbağlar birincisindən fərqli olaraq köhnə cizgi filmindən qalma nostaljik abava ilə doludur. Burada biz Krang'i, Shredder'ın həmişə axmaq olan Beeble və Rocksteady adında davamçılarını, həmçinin Casey Jones və Baxter Stockman'ı görürük. Hələ cizgi filmindən tanıdığımız bu personajların filmdə yer alması əlbəttə ki sevindirici haldır. Bu qəhrəmanlar az da olsa uşaqlığımıza qərq olub, Ninja Tısbağları izlədiyimiz vaxtları xatırlamağa kömək edir. Filmin süjeti bu növ filmə uyğun olaraq sadə və anlaşılandır. Bu film üçün anlaşılan olmaq müsbət haldır. Çünki heç kəs Tısbağlardan həyat fəlsəfəsi haqqında ağıllı fikirlər eşitmək istəməz. Həmçinin filmə əsasən Mikey tərəfindən istifadə edilən zarafatlar da xeyli duz qatır. Sadə və anlaşılan yumor filmdə gözəl atmosfer yaradır. Birinci hissədən fərqli olaraq, film vizual tərəfdən də nəzərə çarpacaq qədər yaxşılaşıb. Həmçinin dinamik səhnələrin sayı da artıb. Filmin yaradıcıları action səhnələri bütün film boyu ağıllı şəkildə bölüşdürüblər. Hələ üstəlik, bu səhnələrə yumor da əlavə edilib. Əsasən də bu səbəbdən, film izləyicini maraqsız materiallarla daraqdırmır və adamı yükləmədən sürətlə başa çatır. Tısbağlara gəldikdə isə, onlar bu filmdə nəzərə çarpacaq qədər böyüyüblər. Yeni filmdə onları biraz daha böyük kimi qəbul etməyə başlayırsan, təkcə Mikey-dən başqa. Görünür, o həmişə uşaq olaraq qalacaq. Ümumilikdə filmin müəlliflərinin səhvləri üzərində çalışdıqları aydın görünür. Keyfiyyət baxımından ikinci hissə nəzərə çarpacaq qədər artıb. Sadəcə filmi izləməyə gedərkən nəyə getdiyinizi və ondan olan gözləntilərinizi anlamalısınız. Aydındır ki, əgər hər dəfə fizika qanunları, reallıq və həqiqətə uyğunluq gözləsəniz, bundan yaxşı heç nə alınan deyil. Ninja Tısbağları 2-ni əsas məqsədi tamaşasını əyləndirmək olan yaxşı yay blockbusteri adlandırmaq olar. Mən bu filmə neçə ulduz verəcəm? Əvvəla 90-cı illərin cizgi filmini xatırlatdığına görə bu filmə 8 ulduz vermək olar. Amma əgər bir film kimi, film tamaşası kimi buna qiymət versəm, 8 yox, 5-6, hərdəsa 6 ulduz verərəm bu filmə. Amma yenə də zövqlər fərqlidir. Siz izləyib, ola bilsin, daha yüksək qiymət verəsiniz və yaxud da bundan da aşağı qiymət verəsiniz. Hər halda sizin fikirlərinizi də bu filmlə bağlı bilmək mənə maraqlı olardı. Ona görə də videonun rəylərində öz fikirlərinizi qeyd edin. Dostlar, onu da qeyd edim ki, artıq şəhərdə Azərbaycan filmləri ilə bağlı keçirdiyimiz sorğu YouTube kanalımda yayınlanıb. Sorğuya videonun altında yerləşdirdiyim keçid edib baxa bilərsiniz. Bundan başqa, əgər videomuzu bəyəndinizsə, onu like etməyi unutmayın. Həmçinin dostlarınızla da videonu paylaşa bilərsiniz. Videonun altında Facebook səhifəmizə keçid yerləşdiriləcək. Orada keçid edib səhifədə mütəmadi olaraq paylaşılan maraqlı məlumatları, videoları, şəkilləri izləyə bilərsiniz. Belə, bugünlük buraxılışımız sona çatır. Özünüzə yaxşı baxın. Hələlik.